Dəyərli müştərilərimiz, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərindəyik. Abşeron Gənclər şəhərciyində bir mənzilimiz satışa çıxıb, dolu əşyalı, kupçalı bir mənzildir. Deməli, bu mənzilimiz iki otağa düzəlmə bir mənzildir. Ümumi sahəsi 46 kvadratdır. İlkin start qiymət olaraq dolu əşyalı 76 min manata deyilir. Real alıcısına cüzi endirim olunacaq sahibi tərəfindən. Bütün əşyalarla birlikdə burada mətbəx hissəsi, dəyərli izləyicilərimiz, mərtəbə olaraq ikinci mərtəbədə yerləşir. Açarı məndədir. Günün istənilən vaxtı zəng vurub gəlib baxa bilərsiniz. Sanitar qovşağıdır. Alqı-satqı günü açarlar alıcıya təhvil veriləcək. Bütün əşyalarla birlikdə alıb rahatlıqla 400 manat kirayə də verə bilərsiniz. Gördüyünüz kimi belə bir proyektə mənzildir. Giriş qapısını da göstərəcəm sizə. Deməli, giriş qapısıdır. Rahatlıqla kirayə məqsədi ilə ev axtaranlar bugünkü günü alıb rahatlıqla 400 manata kirayə də verə bilər. Kupçalı bir mənzildir. İsitmə sistemi kombidir. Bütün kommunalları mövcuddur, dəyərli müştərilərimiz. 76 min manat ilkin start qiymətdir. Endirim olunacaq. Səhifəmdə əlaqə nömrəm var, mənimlə əlaqə saxlaya bilərsiniz. Xırdalan şəhərində yerləşir, Bakı-Sumqayıt yolunun üzərində yerləşən Abşeron Gənclər şəhərciyindədir, dəyərli izləyicilərimiz. Yola yaxın bir məsafədir. Səhifədə nömrə var. Kim istəsə bu mənzillə bağlı nəsə soruşmaq, əlaqə saxlaya bilər. Bu günlük bu qədər. Səhifəmə təkibatı, videomu bəyənməyi unutmayın. Dəyərli izləyicilərimiz, sağ olun.